Ermənistanın region üçün yarattığı daha bir təhlükə, köhnə, yenilənməsi heç cür mümkün olmayan Metsamor Atom Elektrik Stansiyasıdır. Beynəlxalq təşkilatlardan gələn xəbərdarlıqları dəfələrlə qulaq ardına vuran Ermənistan seismik zonada yerləşdiyindən stansiya tezliklə bağlanmalıdır. Bu tələblə sonuncu dəfə Avropa Komissiyası çıxış edib. Ötən gün Ermənistanda 5.5 bal gücündə baş verən zəlzələ bir daha Metsamor Atom Elektrik Stansiyasının törətdiyi təhlükəni xatırlatmış oldu. Əgər Ermənistanda güclü zəlzələ olarsa, köhnə, istismar müddəti başa çatmış stansiyaya yerləyiksən var ki, bu da nəinki region, bütün qitə üçün ikinci Çernobıl faciəsini qaçılmaz edir. Heç kəs zəmanət verə bilməz ki, 1988-ci ildə Spitakda baş vermiş güclü zəlzələ Ermənistanda bir daha təkrarlanmayacaq. Xatırladaq ki, həmin vaxt Metsamorun bir bloku yararsız hala düşmüşdü. Üstəlik Atom Elektrik Stansiyasının ətrafında 5 tektonik qırılma xətti mövcuddur ki, onlardan da biri stansiyadan cəmi 500 metr aralıda yerləşir. Metsamor Atom Elektrik Stansiyasında uzun illərdir ki, stansiyanın ikinci reaktorunun soyulması ilə bağlı həll edilə bilməyən problem var. 2017-ci ildə stansiyanın bağlanması ilə bağlı petisiya hazırlayan Rusiyalı politoloq Oleg Kuznetsov deyir ki, hələ 2015-ci ildə Atom Elektrik Stansiyasının Spitak zəlzələsindən sonra yeganə salamat qalan enerji blokunun da istismar müddəti bitib. Təəssüf ki, günü bugünə dək də stansiya öz fəaliyyətini davam etdirir və texnogen fəlakət ihtiva edir. İndiki zəlzələdən sonra bildiyim qədər orada kiçik bir qəza da baş verib. Avropa Komissiyası bu kimi bəyanatları tez-tez verməli. Beynəlxalq qurumlar bu məsələyə çox ciddi yanaşmalıdırlar. Əks halda hər şey nəzarətdən çıxa və ikinci Çernobılda yaşana bilər ki, bu da heç kəsə lazım deyil. Köhnə, standartlara uyğun olmayan stansiyanın mövcudluğu Avropa Komissiyasını da narahat edir. Qurumun Ermənistanla tərəfdaşlıq sazişinin icrası barədə işçi qrupunun 2020-ci il üzrə hesabatında stansiyanın tezliklə bağlanmalı və təhlükəsiz şəkildə istismardan çıxarılmalı olduğu bildirilib. Qeyd olunub ki, Metsamorun nüvə təhlükəsizliyi ilə bağlı beynəlxalq standartlara uyğun olaraq yenilənməsinin mümkün olmadığı üçün bu addımlara zərurət var. Zülfüqar, ATV Xəbər.